Bir neçə gündür yağan leysan xarakterli yağışlar səbəbindən çaylarda sululuq artıb. Kür çayının Sabirabad rayonu ərazisindən keçən hissəsində də suyun səviyyəsi yüksəlib. O səviyyədə yüksəlib ki, körpünün giriş və çıxış hissəsi su altında qalıb. İki gündür bir neçə kənd arasında gediş-gəliş çətinləşib. Qarşı tərəfə hərəkətlənmək üçün Surra körpüsündən. Burdan ayrıca 8 kilometrdir, yəni Surra körpüsünə qədər. Uzaq düşür də, bəli, uzaq düşür. Kənd cəmatına çox uzaq düşür. Quruzma, Qaraqaşdı, Abdulabad, Yenikənd, Qəzli, Ulacalı hamısı istifadə edir bu körpüdə. Söhbət Sabirabadın Ulacalı kənd ərazisindən keçən sakinlərin ödənişli körpü adlandırdığı körpüdən gedir. Bir neçə gündür yağan aramsız leysan yağışlar səbəbindən Kür çayının rayon ərazisindən keçən hissəsində suyun səviyyəsi artıb və sakinlərin gediş-gəlişi xeyli çətinləşib. Onların rayonun Ulacalı kəndi ilə yanaşı digər 5 kəndə Qəzli, Quruzma, Kovlar, Yenikənd, Qaraqaşlı və Bakı-Qazax magistral avtomobil yoluna çıxışları da məhdudlaşıb. Belə məqamda sakinlər bu kəndlərə getmək üçün əlavə 15 kilometr məsafə qət etməklə Surra kənd ərazisində yerləşən körpüdən istifadə etmək məcburiyyətində qalıblar. Quruzma kəndinə yas yerinə gedmişdim. Kür qalxı vədindən artıq. Görürsün mənim vəziyyətimi, yas yerinə suyu bilə keçmişəm. Nə xeyirə, nə şərə. Heç hansına gedmək mümkündür. Rayona gedən, nə bilmi, aptekaya gedən, bu yol qalıb beləsinə keçə bilmir. Zülüm çəkir. Bir de üstümüz, başımız hamı suyun içində. Körpəsi var, nə bilim, yaşlısı var, piyadası var, maşını var, keçə bilmir və qalmış oba beləsində. Rasxod böyük çıxır. Məsəl üçün, buradan Ulacalıya taksi 5 manata aparırsa, Surra ilə fırlansın 15 manat, 20 manat istəyir. Sakinləri narahat edən məsələyə Quruzma kənd inzibati ərazi dairəsi üzrə nümayəndəsi Cavad Cəlilov aydınlıq gətirdi. Bildirildi ki, Sabirabad suvarma sistemləri idarəsi tərəfindən əraziyə texnikalar cəlb olunub və ağır beton qırıqlarından istifadə olunmaqla Kür çayının Quruzma ərazisindəki sahilinə çıxışı bərpa olunub. Bugün isə həmin texnikalar Kürün Ulacalı kənd istiqamətindəki körpünün çıxışına gətirilib. Əraziyə əlavə beton plitələri daşınmaqla işlərə başlanılıb. İşləri günün sonuna kimi başa çatdırmaq mümkün olsa, növbəti gündən itibarən sakinlər həmin körpüdən istifadə edə biləcəklər. Saidə Tayaz qızı Firqət Əhmədov, Aytəc Babayeva, ATV Xəbər, Sabirabad.